Qazax rayonu polis şöbəsinin rəisi Ədalət Əliyevin qardaşı oğlu Elmir Axundovdan bizneslə məşğul olduğu üçün müəyyən bir məbləğ tələb etmişdir ki, həmin məbləği o şəxsi versin, rayonda çalışa bilsin. Əks təqdirdə onun rayonda çalışması mümkünsüz olduğunu bildirmişdir. Və mərhum Elmir Axundov faktla bağlı rayon prokurorluğuna, Qazax rayon prokurorluğuna şikayət ərizəsində müraciət etmişdir. Və həmin dönəmdə rayon polis şöbəsinin tərəfindən, rəisi tərəfindən və əməkdaşlar tərəfindən Elmir Axundovu təhdidlər ölümlə və həbslərlə təhdid edilmişdir ki, həmin ərizəsini geri götürsün. Bu kimi cəhdlər mümkün olmamışdır. Qazax rayon prokurorluğu işi araşdırması üçün Qazax rayon polis şöbəsinə göndərilmişdir və həmin faktla bağlı Elmir Axundovu polis şöbəsinə izahat alınması üçün aparılmışdır. Qazax rayon polis şöbəsində ona məcbur edilmişdir ki, yazdığı şikayət ərizəsini geri götürsün, izahat versin və barışığa gəlsin. Amma Elmir Axundov fikrindən, yəni daşınmamışdır və izahatını geri getirmədiyi təqdirdə ən ağır işgəncə üsullarından istifadə edilərək öldürülmüşdür. Elmir Axundov polis şöbəsinə daxil olarkən sağlam olub və heç bir problemi olmamışdır və orada polis rəisinin tapşırığı əsasında və onun qardaşı oğlu tərəfindən işgəncə verilərək öldürülmüşdür. Və həmin faktla bağlı bacısı Ülviyə Axundova çıxışında qeyd etmişdir ki, Qazax rayon polis şöbəsinin rəisi Ədalət Əliyev tərəfindən işgəncə verilməklə qardaşını qətlə yetirilmişdir. Və mərhumun bacısı çıxışından çox çəkməyərək onun digər ailə üzvlərinə ölümlə və həbslə hədələyərək onun fikrindən, yəni o çıxışından əlavə hazır yazılmış bir mətni oxudaraq video lenti alınmış və həmin video lenti sosial şəbəkələrdə yayılmışdır ki, güya bir qrup müxalif qüvvələr onun adından sui-istifadə edilməsini göstərmişdir. Təbii ki, biz bilirik ki, bugünkü gündə bu tip cinayətlərini öz bastır etməkdən ötürü bütün vasitələrdən istifadə edilməkdədir. Fakt odur ki, Elmir Axundov Qazax rayon polis şöbəsində işgəncə verilməklə öldürülmüşdür. O, dırnaqarası polis rəisi işgəncə üsullarına məşhur bir şəxsdir. Təxəllüsü də var, yəni Skoç ədalət deyilir. Bakı şəhərində əməliyyat rəisi çalışan zaman daha çox sayılı müraciətlər daxil olunurdu və bu şəxs insanların ağzını Skoçla bağlamaqla və ən ağır işgəncə üsullarına istifadə edirdi. Dəfələrlə hüquq mühafizə orqanlarına müraciətlər göndərilmişdi və həmin müraciətlərin göndərilməsinə baxmayaraq Daxili İşlər Naziri Ramil Usubov Ədalət Əliyevi Qazax rayonu polis şöbəsinin rəisi təyin edir. Sonda onu da qeyd edək ki, videoda səsləndirilən fikirlərə görə Kanal 13 heç bir məsuliyyət daşımır və qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.